Xaçmaz rayonunda yağan güclü yağışlar ciddi fəsadlar törədib. Reportun şimal bölgəsində məlumatına görə bir neçə gün əvvəl rayon ərazisində yağan güclü yağış selə və su basmalara səbəb olub. Xaçmaz rayon icra hakimiyyəti başçısının birinci müavini, rayon Fövqəladə Hallar Komissiyasının sədri Bəxtiyar Osmanov report açıqlamasında bildirib ki, hazırda fəsadların aradan qaldırılması istiqamətində işlər aparılır. Yağış 200-dən artıq evə və təsərrüfata ziyan vurub. Xaçmaz şəhərinin bəzi küçələrində sel suları evlərin zirzəmilərinə və alt mərtəbələrə dolub. Həyət yanı sahələri su basıb. Artıq 100-dən artıq ev və həyətindən sular xüsusi nasoslar vasitəsilə çəkilib. Onun sözlərinə görə, güclü yağış rayon ərazisinin 80%-ində elektrik enerjisinin təchizatında da fəsadlara səbəb olub. Görülən tədbirlər nəticəsində artıq problemlərin bir hissəsi həll edilsə də, rayonun 30-dan çox kəndində elektrik enerjisinin verilişi bərpa olunmayıb. Nabran istiqamətində olan yaşayış məntəqələrinə elektrik enerjisinin verilməsi təmin olunub. Fəsadların aradan qaldırılması istiqamətində işlər davam etdirilir.